fazla üstüydü onun da etrafında. Kimine göre kilometrelerden uzak, kimine göre doğma evi kadar yakındır. 15 gün sahilden 50 kilometr uzaqda, 15 gün quruda. Hal-hazırda küləyin güclənməsi müşahidə olunur. Şimal-şimal qərb istiqaməti küləy 8-10 metrə qədər güclənir. Onlar həyatlarını ölkənin neft və qazlı təminatına həsr edənlərdir. Dənizdə neft qaz çıxarma və qazma işlərlə məşğul olan idarə və təşkilatlar öz işlərini bu hava şəraitinə uyğun qurmalıdırlar. Möcüzələr adasında çalışan neftçilər Xəzərin küləyi ilə necə mübarizə aparır? Küləkli hava şəraitində neft daşlarında yaşananlar. ASTV xəbərim 20 buraxılışında.